Mən deyəndə ki, Serjik hərbi cinayətkardır. Bunu təkcə mən demirəm, bunu bölgə ilə tanış olan bütün qərəzsiz və müstəqil politoloqlar, jurnalistlər deyirlər. Yeni Yavaz.com xəbər verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev oktyabrın 3-də Tərtər rayonunun Suqovuşan qəsəbəsində çıxışı zamanı deyib. Dövlət başçısı bildirib ki, Britaniyalı jurnalistə verdiyi müsahibədə demişdi ki, Xocalı soyqırımını şəxsən özü törədib. Bunun da izahatını vermişdi ki, Azərbaycanlılar bilməlidirlər, Ermənistan ordusu dinc əhaliyə qarşı silah qaldıra bilər. Bu qanlı cinayətkar Serjik Sarkisyandır. Xain deyirəm, bu təhqir deyil. O, hər addımbaşı xəyanət edib. Birincisi, çörəyini yediyi Azərbaycan xalqına. İkincisi, onun rəhbəri olan keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin birinci katibi Givarkova ki, onun yavəri olub, onun qovluq daşıyanı olub. Bu, onun tərcümeyi halında da var, bəlkə də onu sildirib. Amma bizim arxivlərdə var. Çünki onun vəzifələrə təyin olunması Bakıdan keçirdi. Bizim arxivlərdə hər şey var. Serjik Sarkisyan Boris Givarkovun rəsmən köməkçisi vəzifəsini daşıyırdı, amma faktiki olaraq nökəri, kebab bişirəni və istirahət məclislərinin təşkilatçısı funksiyasını yerinə yetirirdi. Sonra nə oldu? Sonra separatist hərəkət başlayan kimi Serjik Givarkovu satdı, xəyanət etdi. Bu ikinci xəyanət. Üçüncü xəyanət onun rəhbəri olan Köçəryana qarşı idi. İndi Ermənistanda bunu bilməyən yoxdur. Serjiki qulağından tutub vəzifələrə gətirən Köçəryan olmuşdu. Bütün vəzifələrə onu o təyin edib. Prezident vəzifəsinə də zorla o təyin etdirib. Halbuki erməni xalqı Serjikə nifrət edirdi. Ondan sonra nə oldu? Heç bir il keçmədi, Köçəryanı artıq kənara qoydu, heç telefonlarına da cavab vermirdi. Görün, bu nə qədər alçaq xislətli bir ünsürdür.